güclülüklərin səbəb ola biləcəyi təhlükələrdən qorunmaq üçün diqqətli davranaraq yüngül konstruksiya və müvəqqəti tikililərdən bina və reklam lövhələrindən uzaq durmaq, elektrik trəy və naqillərinin hündür ağacların altında dayamamaq tövsiyə olunur. Güclü külək zamanı xüsusilə açıq havada baş verə biləcək yanğınların söndürülməsi mürəkkəbləşdiyindən yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir. Həminin bəzi dağ çaylarında qısa müddətli sel keçməsi ehtimalı ilə əlaqədar sel təhlükəli ərazilərdən uzaq durmaq Bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəklə qapma tövsiyə olunur.